analiz edəndə görürük ki, Nadir Şahdan sonra, yəni bunu etiraf edək ki, 200 il ərzində Azərbaycan torpaq itirə-itirə gedib. İtirə-itirə gedib. Amma bugün Cənab Prezident Ali Başkomandan İlham Əliyev bildirdi ki, Azərbaycan yeni tarixini yazır, bu şanlı tarixini yazır. Ve bizim bu liderlerimiz, 200 illik liderlerimiz arasında yegane məhz bizim Ali Başkomandan İlham Əliyevdir ki, Azərbaycanın tarixi torpaqlarını bizə qaytarır ve işğaldan azad edir. Məncə bu fakt çok şanlı tariximizin en önemli faktlarından biri. Çok maraqlı bir məsələyə toxundunuz. Deməli, mən bir müqayisə aparım sizin için. İndiyəcən İlham Əliyev cənabları hakimiyyətə gələndən sonraki dövrdə əvvəldə təbliğat gedirdi. Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq üçün. Mən deyərdim ki, mən dünyanı izləyirəm hadisələri, sonra informasiya orqanların. Son bir ayda cənab prezidentin apardığı paralel, orduya komandanlıqla paralel ideoloji mübarizə indiyəcən, yəni son bir ayacan Azərbaycanın apardığı ideoloji mübarizədən üstün. Yəni miqyasınca, miqyas itibarilə daha çox yerlərə əhatə elədi. Erməniyə kömək edən ölkələrin ən nüfuzlu kütləvi informasiya vasitələri gəldi, cənab prezidentdən müsahibə götürdülər. Ham nöqtəsinəcən, hamısının gözünün içinə dedi, özdə çılpaqlığı ilə dedi və mən bir şey deyərdim. Əgər De Gaulle sağ olsaydı, keçmiş, bəli, Charles De Gaulle sağ olsaydı, gəlib Paşinyanın sifətinə ən, siz də bağışlayın, mundar sözləri deyərdi ki, nə üçün Azərbaycana təcavüz edirsən? Ona görə De Gaulle bilirdi ki, Azərbaycanın oğlu Əhmədiyyə Cəbrailov Kargo ləqəbli, Fransanın milli qəhrəmanı olmuşdu və Fransada, Parisin mərkəzi küçəsində parad başlayanda deyirdilər ki, Əhmədiyyə Cəbrailov Fransız generallarından qabağa keçsin, sonra parad başlasın. Yəni o onunla şəxsən tanış idi, tanış idi və hətta Azərbaycana gələndə də onu arayıb axtarıb ondan sonra yada düşmüşdü ki, Əhmədiyyə Cəbrayılov adlı bir şəxs var. Və təəssüf ki, Charles de Gaulle'un bax bu münasibətini biz bugün müasir Fransadan Minsk qrupunun həmsədri olan Fransadan görə bilmirik. Bəli, bilirsiniz nə tərdi? Azərbaycanın Qarabağ bölgəsi incidir. Bax, indi siz gənc nəslinin nümayəndələrisiniz də görməmsiniz. Qarabağda deməli, təkcə Kəlbəcərdə 628 mineral bulağımız qalıb. Düşmən bunu bilirdi, deyirdi, nə gözəl yerdir. Fransadan ora gəlmiş turist deyirdi ki, ermənilərə, qaytarmayın bu əraziləri, işğal eləmişsiniz, qaytarmayın, nə gözəl yerlərdir bunlar. Deməli, 17 isti su mənbəyi var, təkcə Kəlbəcərdə. Bir dənə maraqlı fakt deyim sizə, bizim alimlər götürüblər Kəlbəcərdə, alp çəmənliklərdə 20 kvadrat metri belə ölçüblər, sonra çiçəkləri sahiblər. 51 növ çiçək, minlərlə 51 növ çiçək. Fikir verin, Kəlbəcərin bu hələ otlaq sahəsidir. Hatta biz Misyo Jordan'da da onu görürük. Bəli. Axundovda vaxtını yazmışdı oradakı bizə nə qədər maraq. Atam oğlan mənim, biz sizə dəyərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bu həm məlumatlara görə, həm bu kitaba görə siz bir tarixçi olaraq araşdırırsınız ermənilərin gerçək mahiyyətini, üzə çıxarırsınız onların terrorçu, təxribatçı xislətini ifşa edirsiniz. Və bu kitab bizim kitab rəfimizdə ən belə siz müraciət edəcəyimiz kitablardan birinə çevriləcək. Çox sağ olun. Minnətdarıq.